Hər il suvarma mövsümü may ayından başlayırsa, quraqlıq olduğundan bu il mövsümə aprel ayının 15-dən start verilib. Masalda 25 min hektara qədər əkinə yararlı münbit torpaqdan 17 min hektara əkilib. Viləşsay su anbarı rayonun 9892 hektar əkin sahəsini suvarma suyu ilə təmin edir. Su anbarının faydalı həcminin artırılması və hazırki su tutumunun 3 mislinə çatdırılması məqsədi ilə ikinci növbəsinin tikilməsi də nəzərdə tutulub. Biləkçay su anbarının birinci növbəsidir. İndi ikinci növbəsinin tikilməyinə də cənab prezidentin sərəncamı var. İnşallah başlanılacaqdır. Yaxın vaxt ərzində başlanılmalıdır. Hal-hazırda Biləkçay su anbarının birinci növbəsi 46 milyon kubometr su tutma qabiliyyətinə malikdir. İkinci növbədə nəzərdə tutulmuşdur ki, 128 milyon kubometr su tutma qabiliyyətinə malik olacaqdır. Bununla həm Masallı rayonunda ümumi 17 min hektara yaxın əkin sahəsi suvarma suyu ilə təmin olunacaq. Birinci növbədə 9892 hektardır. İkinci növbədə 17 min hektar Masallı rayonunda əkin sahəsi var ki, yararlı torpaqları suvarma suyu ilə təmin olunacaq və qonşu rayon Cəlilabad rayonuna, hətta Neftçala rayonunda nəzərdə tutulur ki, Biləkçay su anbarının ikinci növbəsi tikildikdən sonra su verilsin. Bundan başqa dövlət başçısının sərəncamına uyğun olaraq əkin sahələrinin suvarma su ilə təminatının yaxşılaşdırmaq üçün rayonun müxtəlif ərazilərində mövcud olan 37 ədəd kiçik sutarlarda təmir bərpa işləri aparılaraq istismara verilib. Görülən işlər nəticəsində rayonda daha 8 milyon kubmetr su ehtiyatı yaradılacaq ki, bununla 3000 hektara qədər əkin sahəsinin suvarılması təmin olunacaq. Bu il quraqlıq olduğuna görə Biləkçay su anbarı tam dolmasa da 38 milyon kubmetrə qədər su yığılıb. Ən çox suvarılan isə çəlti sahələrdir. Aprel ayında mütəmadi olaraq Su Melorasiya İdarəsi bizi su ilə təmin edir. Bu gün yaxınlarda prezidentimizin dediyi kimi də su qıtlığı ilə əlaqədar biz fermerlərdə çalışırıq ki, üstümüzə düşən nöqtəli, yəni sudan qənaətlə istifadə edir. Bu günlər görürsünüz damcı usuluna keçmişik, yəni müasir tipli damcı usuludur. Bu usulundan haradasa istifadə olunacaq suya əvvəlki ilə indikində 70% suya qənaət edirik. Bəndlərin, stansiya və hidrotexniki qurğuların sazlığı diqqətdə saxlanılır. Suvarma kanallarına suyun verilməsi, sel və daşqın sularının emaniyyəsiz ötürməsi üçün sel ötürücü kanallar da təmizləmə həyata keçirilir. Dambalar möhkəmləndirilir. Sağ sahil beton kanalında təmir işləri aparılmış, 300 metrə yaxın beton üzlüklə üzlənmişdir və bundan əlavə də indi suvarma mövsümü olduğuna görə, hal-hazırda su verildiyinə görə iş görə bilmədiyimizdən oktyabr suvarma mövsümü dayandıqdan sonra yenə təkrarən də işlər davam etdiriləcəkdir. Sol sahil torpaq kanalları Masallı rayonunda ümumilikdə 337 kilometrdir. Bunun 114 kilometri təsərrüfatlar arası, qalan 223 kilometri təsərrüfat daxil edir. Bu 114 kilometr təsərrüfatlar arası torpaq kanalların 35 kilometrində lildən təmizlənmə işləri aparılmışdır. Selin qarşısını almaq, əhalinin yaşadığı məntəqələrin su altında qalmaması üçün sahil bərkitmə işləri də aparılıb. Qeyd edək ki, Masallıdan 8-dən artıq böyük çay keçir və bu il çaylarda sel daşqın olmayıb.